günde gelir zehle tökür kaynanam. Abi Tancım para geçsin. Hayal abi de. Ay ne olur ne alıyorsan? İşte başım eş yalır. Ya bir de görüm ne olurdu? İşte kaynanam için düşüyor. Evden çıktı da geri kayıtmıyordu. Ağalı çok güzel. Bundan ötürü sevinmezsin. Niye ağlıyorsan ki? Ay yaxşı, qadan alım. Zarafat elədim, ağlama. Polisə zərə xəbər elədiniz? Ay ağlat sən gəlmişdi polisə. Ay sən qaynananı bu qədər çox istəyirsən ki ağlıyorsan? Ay elə istəməyə, zəhləm gedir ondan. Görməyə gözüm yoxdur. Başa düşmədim. Zəhlən gedirsə bə niyə ağlıyorsan? Ay deyirəm birdən polislər arvadı tapıb evə gətirər. Ona görə ağlıyıram. Ağalı neyinsən, ne var ne yok? Sağlan eşli, gəzirəm bana. Qadan am sən, tək niyə gəlsən, nişanlı olasın, nişanlı götür gəzirəm. Qadan am sən, nişanlı nədir? Mən nişan qaytarmışam da, bilmirsən. Niyə? Gördüm gələcəyimiz qaranlıqdır, ona görə nişan qaytardım. Başa düşmədim ya ağalı. Sən gələcəyinin qaranlıq olmanı hardan bildin? Yuxudamı gördün, falanı baxdırdın? Yox, nə fal, nə yuxu. Bəs hardan bildin? Nişanlıcı da getmişdi. Və qaynanamı gördüm, mən ondan bildim ki gələcəyimiz yerə qaranlıqdır. Gözlərimin qarası sən, qaynana, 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 qaynana. Qadır, özüm zibilə salmışam ya. Niyə, nə olur? Hem Moskvada bir ilik göndərib, yek kəbu boyda. O da basıb qaynanamı yiyib şaqqalı etdi. Nə danışdın, hə? Sən öldürəm, hə, buna deyək. Məzələmə, doğrudan deysən, hə? Sən öldürəm, baxları var idi sənə, tikə-tikə elədi, qırıq-qırıq, sümüyünə kimi baxdı idi. Ay, nadik qadan alım, hə, qurban olum, hə, iti bir gün ima ver, əyəqin altında ölüm, iti bir gün ima ver. Niyə, əti neyini sən sən? Qaynanın məxtəyi yığıbdı, o iti bircə günü ver, verim onu da parçalasın da mən. Bir dəqiqə gözlər, məndə siyahı var, ona bir dənə baxım. Nə siyahı, nə bu? Rəşad, Misal, Emur, İntiqam, Ələs, Fətəli. Nə siyahı deyə bu? Əqiqə, bunlar da qaynalarını yedirmək istəyirlər. Hamısını adlarını siyahı almışam. Sənin növbə ən bir aydan sonra çatır yaxdır. Ona mən müraciət edərsən. Yaxşı bu qədər. Gözlərimin qarası sən, qaynana, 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 qaynana. Hadi, ol, ol. Ne olur, yenə borciyələrlə qaçsan? Hə, yox, borciyələri ümidini Onda onlar səndən qaçır? Hədi, məzələm mədəm, hə. Köməkləm, qaynanamdan qaçıram. Niyə, arvadan ağarsan ki? Ay, qaqaq, qaynanama hədiyə almışdım. Hə, başa düşdüm, arva səndən belə incəlik gözləməyib, şoka düşür səni teyliyib. Hədi, məzələm mədənə, bəhsdən, hə. Bir de görüm, niyə teyliyib səni? Qaynanam o günüydü, 5 dənə biləcəyə aldım. Ay, hansı ağırsız insan? Hədiyə alırsan deyə insan insanı teyləyər. Teyləməli yox, əslində o sevinməli idi. Onu da sevindi, sonra başa düşdü lan. Nəyə başa düşdü? Hədiyə elədiyim diləciklə onun olduğunu başa düşmüşdü. Oğramışdım lan onu. Hə. Yenə niyə teyləyir ki? Oğradın qaytarırsan lan. Hə, qoqo, arvadın 7 dənə biləziyi vardı. Ona görə məni teyləyirsən lan. Harada geçsin ha? Ad gününə gedirəm, ad gününə. Hə, yaxşı eləsən. Kimin ad günüdür? Gözümün işığı, ürəyim mənim, qaynanamın. Hə, laf yaxşı. Nə alıbsan? Sırğa almışam, sırğa. Yaxşı, o sırğanı başa düşdüm. O topanca nədir? Ə, heç nə. Bununla da qaynanamın qulağını deşəcəm. Gəl qardaşınla, gəl, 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 sən başını qaynanam. Ərin qaldırıyorum qardaşım, qaldı qardaşım. Başımı yeyir qaynanam. Zəhir var. Əlişimə də barmaq edir qaynanam. Qaynanam. Ay qonşu. Qaynanam. Gəlib mənə. Amma qonşu nə olsan? Həm qaynanam mindirib hara aparsan belə. Qonşu, qubi yalıma gətirmə gedirəm. Qaydanda da Bakıya dönəcəm. Həm qaynanam gətirəcəm. Həm də aktyorumuz yoxdur, Bəhram Bağırzadə. Arvad onun üçün olur, deyil onu görmək istəyirəm deyir. Aparacağım onu görsün, ürəyi yerinə gəlsin, ne yazıq arvadın. Ay, sağ halal olsun, sən belə bilməzdim. Ay, səni qaynananı nə qədər çox istəyirsənmiş. Hə, nə çox istəyir, onu Əzrail çox istəyir. Bezmişəm, yıxıqda yığıb yeməmişəm. Ay, onu çox istəmirsən sən, bən özünlə nə yaparsan onu gəzdirməyə, nə Bəhramla görüşdürməyə. Ay, arvad, Bakını xoşdur, Bəhramı da sevir bana. Elə oturub-durub deyir ki, ölməmişdən qabaq bir Bakını gəzərdi, bir Bəhramı görərdi. Mən də bunun son istəklərini yerinə yetirirəm ki, bəlkə yıxılıb ölə adamı, zalım qutaladanı bezmişəm. Gözlərimin qarası sən, qaynana, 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 qaynana. Ürəyimin parası sən.
Aya, nə olubsa? Səsin də telefonda qəribə gəlir. Aya, nə sən soruş, nə mən deyim. Başıma işləyər, qardaş. Nə olub, nə məsələdir? Keytə maşınlarımı işləmək. Qaynamda qabaqda otuzdurdum. Dedim, də gəlsin mənə. O da şəhsəndən girdik divara. Aya, yox, şəhə, qardaş, nə tər oldu bə? Aya, nə bilməyə, maşı pis günləri. Əmələ gələşdir. Ay, kişi, onu demirəm, həkim nə deyib, həkim? Həkim deyəndə Sile sayılarına kaldım, bana kuyruğun nedir? Ben maşın demirim, arvat derim, kaynanan neler oldu? Sen kadar, ben maşın halindeyim. Ben de bir mokarıma karşısında kaynanan ara gittim. Kim yanır, kalkın be. Kaynana çok sevinen. Ölülüttü, dirilülüttü, ölülümlüttü. Dirilüt, ölülü, dirili, dirili, ölülü. Dirilüttü, lüttü, ölülüttü. Ay kardeş, bir dakika olur musun? Ölülüttü, lüttü, dirilüttü, lüttü. Namaz mıdır kardeş? Ay, kaynana doğru, bak kardeş. Aya kardeş, başın sağ olsun, ne kömü eyle bilirim sana? Ay kardeş, kaynama geçek kabir düzeltir mensinler, gözel olsun. Geçeyim bana gelen kardeş. Sana kadar alın, 500 mahtan başlayır, ne kıymete deysen var. Ay kardeş, 500 maht soktu. İkinci el olsun, uzvarı olsun. Canım yazdı, ben yazdım ha. Kardeş birini söküp getirmişim, pros üstünde yazı var. Ay olsun, ey olsun, olsa rahmetli yarıma dokuma yazma bilmirdim. Gel. Oğlum ay hakim. Salam, buyurun, eşitəm sizi. Hakim yanınızdadır, 500 milyon qabaq yanınıza gelmiştim. Bəli, yanımdadır. Hakim, bu resepti siz yazmıştınız, valla. Bəli, mən yazmışdım, nə olub ki? Həkim müştərilərimə yazmışsınız, deyirsiniz, bir sadara verə-verəyik. Tez onu bir-birinə qatıb içsə, ölərsiniz. Bəli, bəli, bu çox apasın dərmanı, sən bunu ara verməlisən bir saat, yoxsa ölərsən. Sənin nə haqqın var mənim hislərimlə oynamaq? Nə olub ki? İçini qatıb içsən də adam ölürsə, bəq aynənən niyə yaşayır? Qaqa, eşitim, X6 alıbsan, xeyri olsun. Yox, qaqa, özüm almamışam, alıb var. Kim alıb, hə? Qaqa, qaynanamın məndən barabar 3 dənə kürəkəni var. Qaynanamın böyük kürəkəni, evdən çıxanda, görürsün, çayda kimsə səhs gəlir, qaynanam batır. Heç nə, girib xilas edibdir qaynanamı. Hop, şimdi səhər evdə görəndə görüb ki, bir dənə 07 qapının ağzında dayanır. Üstünə də kağız yazıq qoyub ki, çox sağ ol, kürəkəm, sən məni çox istəyəm. İkinci kürəkəni də elə yoxlayıb, sınaqdan yaxşı keçib, ona da maşın hədiyə edir. Bəs sən? Heç nə qaqa, mən evdən çölə çıxanda gördüm gölün içində qaynanam çırpına-çırpına deyə köməyin, köməyin. Nə oldu, xilas elədin? Yox, ey qaqa, mən üzməyə bilmirəm, elə çırpına-çırpına da öldü. Bəs sən xilas eləmədinsə o maşını sağa kim verdin? Səhər durdum ki, qapının ağzında dənə X6, üstündə də dənə kağız. Gördüm üstə yazılıb ki, çox sağ ol, kürəkən, sən mənim çox istəyirsən. İmza qaynata. Hamınızı satacağım, hamınızı. Öldürürsünüz de ben. Ay baba, ay baba. Ay baba. Ay gördümün ışığı gelip kadın karıştı. Geldim be kadın. Bu senin kadın hanım, senin yaraşığını yiyeyim. Şimdi şükür balam. He, meşrefe de kızlar hamısı validir ay baba. Tandı balam, tandı. Ne yaxşı gelmiştin kadın hanım bura, ne yaxşı gelmiştin, niye mi geçmen, gidip bir kısmet çöreği kadın hanım. Hadi gel oturuyorum burada, babam ne yaxşı adam, ne yaxşı oturan mı? Otur ay baba, kadın hanım, Allah senin canına sağlık. Ay baba, sen tarihi yaxşı bilsen. Ben de, babam cavanlıkta geçer tarih okuyor, bir geçer talebeler zarı var. Ay baba, müəllim bana tarihten suallar verin. İstəyirəm bana köməkli eləsin onun cavablarını. Ver qadın hanım, ver. Tarixi mənə yaxşı bilən var, ver gəlsin. Baba, Şah İsmail Xatayi neçənci ildə anadan olub? Hə, deməli, bilmirəm. Hə, bəs Türkmənçay müqaviləsi neçənci ildə bağlanıb? Bilmirəm. Ay baba, Nizami Gəncəvin neçə əsəri olub? Deməli, bilmirəm. Ay baba, bir də Nizami Gəncəvi haralıdır? Bir şey də baba. Nə yalan deyim, bilmirəm baba. Ay baba, bir dənə də sual vermiş deyim müəllim. Gəncənin ilk adı nə olub? Heh, bu bilmək nə var ki?
Amma bilmirəm, yəndindən çıxır. Bəs bu Cavad xan neçənci illə rəhmətə gedir? Bilmirəm. Ay baba, baba, suallarımla yormadım səni. Yox, qadan əlim, yox. Sən soruş ki, öyrənəsən. Babandan da öyrənməyəsən, kimdən öyrənəsən? Babandan öyrənməlisən, nə babandan? Hacı Məlik, sizin yanınıza gedirdim məktəb, o da dedi, incənə çıxıblar. Hə, dərs qutarıq, evə gedirəm, nə lazım idi? Ay müəllim, Əlövsətin atasıyam. Uşaq dedi ki, Fazil müəllim sizi çağırdırır məktəbə. Hə, Əlövsətin atası, hə, hə, hə. Ay müəllim, sən qadan alın, mənim oğlum nə iş görür ki, məktəbə çağırdırırsınız mənim? Sizin oğlunuzdan çox şikayətçiyəm, dərslərini oxumur. Aha. Üstəlik, tez-tez də dəcəllik eləyir. Aha, demək dəcəllik də edirmiş. Ən əsası da, tez-tez öz sinif yoldaşlarını döyür. Hətta öz sinif yoldaşlarını döyür, aha. Biz bu məsələyə bir yol tapa bilmədik. Düşündük ki, nə eləsə öz valideyni, öz atası bir yol tapa bilər. Bəli, mən bilirəm ona nə edəcəm. Nə edəsiz? Oğlumun cib xərcliyini 2 qat artıracam. Çünki mən dediklərimi birə-bir eləyibdir. Başa düşmədim, siz oğlunuza məktəbdə bunları eləməyini deyibsiniz. Siz necə bir valideynsiz? Bax, gözəl müəllim, mən uşaqkən dayanmadan, yorulmadan, eşşək kimi oxudum evdən məktəbə, məktəbdən evə. Nə dəcəllik elədim, nə adam döydüm, nə şuluqluq elədim. Oxudum, diplom aldım. Amma indi taksi işləyirəm, günü 3 manata, 5 manata. Amma mən oğlumu belə böyütməyəcəm. Çünki mən məsuliyyətli bir valideynəm. Nə? Hə, bir də yaxşı yadıma düşdü. Oğluma demişdim, cibinizə bir şey töksün. Görün, töksün mü cibinizə? Halal olsun oğluma. Bax, dediyimi birə-bir eləyibdir. Bir gör, başqa uşaqlar ataların sözlərini eşidirlər. Halal olsun. Mən fəxr edirəm oğluma. Sətəcəm, bir-bir sətəcəm. Yığırsın qıçıqda. Ay, cavan, xan, cavan. Ay, baba. Salam, ay, baba. Uy, qadan qarım, ay, gözümün işığı mənim. Ay, baba, sən qadan alın. Say, işim çivi, mənə bir 5 cəmal pul lazımdır. Uy, qadan qarım, həm 5 mət nədir? Araba çıxıyorum. Hala, 20 mət. Get xaçda. Sağ ol, ay baba, qadan alım. Ay baba, bir sual verin də sağ ola. Hə, de qadan al, de. Ay baba, səndən 5 manat sən 20 versən, 20 istəyəndə 50 versən, 50 istəyəndə 200 manat versən, sən bu boyda pullar hardan alsan belə? Çabağıma qəbir deyəcəm, deyəcəm. Deməli belə, 1945-ci illər idi, o vaxt müharibə vaxtları. Bir dənə Rus əsgəri qaçıb gəlmişdi bizim kəndə. O gələn Rus əsgəri də çinində bir meşoy qızıl qəpik gətirmişdi. Dedi, ay baba, məni gizlət, hər gün sənə bir qızıl verəcəm. Ay baba, bən 45-ci ildə öl axı, indi 2023-cü ildir. Gör, neçə il keçib üstündən. Ay, billəmi qadan alım. Prostu, mən buna deməmişəm ki, hələ müharibə qutarıbdır. Yedim qoy, meşudəki pul qutarsın, sonra. Sən ged arağını iç, sən nə bilsən, hə maşını nə təpsən bilə? Bilən, hə, mən nə olubsa o maşinə? Açıq, sən Allah, çıx ged, qoy işimizi görək. Sən deyirəm, mən köhnə maşin ustası olmuşam, mən bilirəm o maşinə nə olub.
Ay, mən nə paza düşmək. Əbi, dayan, dana, qoy bir baxsın, bəlkə başı düşürdü deyə maşını saxın. Gəl, baxıyorum. Gəl, gəl, gəl. Mən bildim bu maşına nə olubdu. Nə olub ki? Heç nə, maşın xarab olub, xarab. Həqiqətən, bu gördüyünüz bizim paraşütdən tullanma təlim mərkəzidir. O gördüyün də o belindəki də paraşütdür. Bak, birazdan sənin təyyarə var, o gördüyün təyyarə. Sən qaldıracaq göyə. Göydən səni tullayacaq. Mən də yerdən aşağı sağa belə baxacam. Hə, yenə deyirəm, yerdən göyə sağa baxacam. Hər şeyi qiymətləndirəcəm. Paraşütü işlətmək qaydalarında sağa başa salın. Deməli, göydən tullandın, ona kim ürəyində saysan. Ona kimi saydın, tamam oldu. Hə, gördüyün burada ip var. Bunu belə çəkirsən, paraşüt açılacaq. Amma yaddan çıxartma. Ha, ona kimi ürəyində saysan. On olan kimi çəkərsən. Yaxşı mı? Atılma. Ay, sağ ol. Ha, ona kimi say, say, say. Say. Ay, say. Ay, ay. Ay, aç paraşütü. Ay, aç, aç. Ay, ay, çək, çək. Ay. Dokuz. Vay, fəldəymiş, hə? Natiq? Amerikadan hava gəlsən? Elə dünən axşam gəldim. Hə, laf yaxşı, xoş gəlirsən. Nətərdir orada, işlə gücdə nətərdir? Yaxşıdır, qaqa, şükür Allah, hər şey qaydasındadır, Allah sənin canını sağ eləsin. Demişdim, 2 gün Amerikaya gedirəm, amma ingilis dilini bilmirəm. Hə, yadımdadır, mən də sadə edim ki, ingilisə bilməyə ehtiyac yoxdur, hər cümlənin sonuna ding, mink, link qoy, bil ingilisə olacaq. Hə, yadımdadır, demişdim. Vəbşüm, Amerikaya çatdım, mən uzaq yol gəlmişəm, ona sudan yanı, neçə saatli yollardayım. Oturdum ilə kafeyə, gördüm ilə afisant gəldi. Aha. Afisanda dedim ki, zəhmət olması link, mənə bir çanlik link. Çay gətirdi link. Aha, sonra? Heç nəfsi çay gətirdi qoydu. Axıda ofisanda dedim ki, ofisant link. Gördün link, mən sənə necə ingilisində danışdım link. Hə, bə ofisant nə dedi? Ofisant da dedi ki, mən Azərbaycanlı olmasaydım, amma bax, de, çay içəcəkdin link. Heç nəfsi çay gətirdi. Bu nə edir? Yox, bundan soruşacağım, o nə eləyə gəzir? Salam, ay qardaş. Salam, ey. Qadanam, olarsa bir sual verim. Buyur, ey. Qaqa, xətrinə dəyməsin, bir söz deyəcəm. Sən başın işləyir. Ona danışıq, nə deyəsən, işləyir, nə işləmir ki? Və yaxşı, sən dəlixanadan zaten qaçmıyırsan. Yox, yox. A, sən qadanan, bəyəqdənən arxından gəlirəm. Və sən niyə belə gəlsən? Kör sən görüm, sən şaxlarla parkdan gəlirəm. Şaxları gəzdirməkdən gəlirəm. Mənlə məzələnsən sən, burada şox var. Kör sən görüm, sən şaxları. Haa, şaxlar parkda qalıb. İyi, mən lağıracam, haa. Allahım. Bizim ana nə qədər var deyə çatmalıdır. Bilsəkdə maşınla gedərdik. Belə yaxşı deyə gəzirik də nə? Qaqa, bəlkə oyunu oynayaq gedə-gedə. Yətər oynayaq. Mən sənin belinə minəcəm, sənin belində mahnı oxuyacam. Sən də məni aparacaqsan. Mahnı qutaranda belindən düşəcəm. Sonra sən mənim belimə minəsən. Mən sən aparacam, sən mahnı oxuyasan. Oxuyasan, mahnı qutaranda düşərsən. Yaxşı? Yaxşı, yaxşı, mən razı. Onda birinci mən minəm. Yaxşı. Pəncərədən baş gəlir, ay bəri bax. Umar gözdən yaş gəlir. Ay bəri bax, bəri bax. Belim qırıldı, sən nə çəkil olsan, ha? İndi mənim növbəmdir. Elə bir maraqsız oyundu elə, bəlkə oynamayaq. Yox, indi oynamayaqsın, qəşək oyundu, gəl, gəl görməyə mənim. Yaram olamayın, yaram olamayın. Ay, yaram olamayın.
Ha yok hala mahnının yarısına çatmışız. Hala kabakta. Deda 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 ay ay deda ay ay ay. Baba yiçe hani ol abla. Hala hala biz kabazlık ele var. Yiçe hani ol. Ay yaşta. Ey hangi? Sən abi, səndən çıxmayan işdən yaxşı parka gəlibsən. Qadan alım, mal bazarından gəldim, it almağa getmişdim. Elə iti evə qoydum, gəldim mən də parkda bir təmiz havalla. Yoxsa çıxa bilmirdim, mən iti evə qoymuşam arxeyla. Qadan alım. Hə, laf baxış, ay baba, neçə aldın ki iti? 1000 manat aldım, abana, qadan alım, 1000 manat. Ay baba, 1000 manata nətər it alırsan, sən onun nə özəllikləri var? Qadan alım, bir bilirdi ama, bax, evə zəngilə it götürəcək telefonu. Ay baba, haqqı sən zəngiləndə it götürür. Bəli də. Bir dən zəng eləyə bilərsən, baxa. Bir dən qoq, məsli zəng eləyəm, deyək, ha? Bir dən səhəm, ya. Bax, zəng eləyəm. Mikrofona qoydu. Açdı, açdı. Məsbə! Hıç, avaş, qadaqam, sənsən, nətənsin maşıqa dönür. Alaş, qadaqam, evdə kimsə var? Nə varlar, alaş, qadaqam? Nə? Nə vaxtam? Yaxşı, alaş, ad boy ver, ad boy ver! Məsmə, sönür sənin başını kəsəcəm. Ayqada başa, görüşə gedirəm, mənim qızdan görüşüm var. Duxundan atacağına vurum mənə, manda bu tarifdir. Atacağına uğrayacaqsan, sən götür oradadır. Sağ ol, Aygar. Nə olursan? Zərli şalala ayrılmışam. İçmişam ki, dərdim uludum. Çox pis vəziyyətdəm. Yaxşı, bəs siz nişanlıydınız, özü bir-birinizi sevirdiniz. Bugün sabahda toyunuz olmalıydı. Nə oldu birdən-birə? Düzdür, ağa. Evvələk idik. Amma sana bir sual verib, kişi kimi düzün zəvaf verəsəm. Buyur, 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 eşitəm. Sən zərlişən yerinə olsaydın, işitəm. Qumarbaz, tatilərdə yığılmayan. Nə bilim, niyə belə tövə oğursun, qonşusun qaplarından buğdalara oğruyan, içi parklarda yatan, axmaq adamla evlənərdin? Yox, ağlı başında olan adam elə bir adamla evlənər? Ay, sağ ol, bax, Zərişənin ağlı başında oldu ki, mənlə evlənmədim. Ay, vallaham, ha? Sən də ağırdın o gəl. Vaya, qopam nə qaz? Əgədə, qəbələ. Nə bu gəşəbələsə?
Ay baba sen ne varsan burada? Dur görüm dur dur. Ay. Ay yardım he. Ay baba sen de kocalanda şey ağlın başından gedirin. Kapını koy koy aynadan ne düşünün sen? Bu andıra kalsın bu hekimi. Hapsi polis zibiritler ha uyuyuyuyu benim dağımda bana. Hekimin ne günahı var ay baba? Hekim mi deyip sen özünü aynadan turla? Abana dünen hekime gitmiştim hekime. Hekim beni muayene eledi. İğne derman yazdı. Dedi bir ay kapıdan çöle çıkma. Ben de onu göre aynadan düşüyorum. Ne kadar kadar kadar. Kaçır ay kırağı tut evreye parti ne? Ay, hara geçsin belə? Qaqa, sabah işləyəm. Mən də işə gedirəm indidən. Lap yaxşı, lap yaxşı. Yaxşı, sabah işə gedəcəksən, sən indidən nə gəsən? Qaqa, sabahları deyirlər avtobusdan qiyməti qalxacaq 40 qəpi olaya. Mən də hazır günlən gedirəm ki, 30 qəpi. Nəyə görə 10 qəpi artıq verməliyəm? Gəl belə bir gün daha, 2 günlə, ola bilsin 500 ona qalır. Aksakal, arkamda katılar, maç kömeyle, öldürecekler hemen, ben bir yedi gizlet. Ooo, ne oldu baba be? Ne diyorum he? Ne diyorum buraya? Ay baba, borcum var, borcusunu da öldürecekler bak, maç kömeyle ne olur ay baba? He, onda, sen bulursan buraya, buraya. Gelim öyle şeyler diyeceğim, bu eşeğin nevesidir, uzak uzak. Bak. Aşağı uca, aşağı. Salam ayaksak kal. Ayağına şüm sana, sen kimse kapana. Ayaksak kal, bir tane acılaf var, bu yüzden kaçmıştı beyaz. Görmedin ki onu. He yok kadakam, görmemişim abana, yok. He elami. Bu nedir be burada? He bu mu? Bu baba eşekti, bu da onun nevesidir. He elami, ayaksak kal. Bu aslında bu neve nenesinden gezmeli, babasından gezmemeli. Yok kadakam, bu aslında babasından gezmeli. Ha yok ya sakka, sen kadan alın. Bu aslında nenesinden gezmeli, babasından gezmeli. Ben özüm de kel uşağı olmuşum. Birinci sefer böyle şey görürüm. Ahmak, sadece bu babasından gezmeli. Hadi aksakal adam sana, ahmak ne de, ben sadece ki nenesinden gezir. Ha, ben sadece bu babasından gezir. Ben de sadece ki nenesinden gezir. Sen neyine lazım, ben istesem babamla gezir, hem istesem de nenemle. Gözüm yoldadır. Ama göz ama göz ama göz. Ey, boşsan. Hakikaten lan boşam. Ahtabağda ne şey yaparsan sen bari. Kaka 5 maaş verersen da gel otur. Yaxşı kazanam, yaxşı. Kapıdan kapıdan buradan yok kapıdan buradan. Dal kapıya. Bu onsa piyanlı açarım istirik. Bunun pulunu alayım, yola salayım geçsin lan, bunu aldarım. Gerek mi? Aha, gerek, gerek. Kardeş çattık düş. Ana şu kalsın. Sağ ol, sağ ol. Oy da deyən başa düşdü. Mən niyə vurdun ayqa? Bir daha maşını elə möhkəm sürmə. Öldürmüşdün məni, mənim elə xonçalarım oynamıyor. Doğru
bu neyini de? Yok, buna soracağım, o neyle gezir? Salam ay kardeş. Salam ey. Kadınam, olaysa bir sual verim. Buyur be. Kanka, xatirine demesin, bir söz diyeceğim. Sen başın işleyir. Ona da aşık, ne diyeceksin, işleyir, ne işlemişsin? Bayağı, sen dəlixanadan zaten kaçmışsan. Yok. A sen kadınam, bayağıdan arkandan geldim. Ve sen niye böyle gelsin? Çoğusak görüm, sen şahlardan parktan geldim, şahları gezdirmekten geldim. Ben de məzələnsin sen, burada şah var. Çoğusak görüm, sen şahları. Ooo, şahlar parkta kalır. İyi, ben de kırıcam. Allah'ım. Aksakal, arkamda katılar, maç kömeyle, öldürecekler beni, ben bir yerde gizlet. Ooo, ne oldu baba da? Ne diyorum he? Ne diyorum buraya? Ay baba, borcum var, borcusunu da öldürecekler beni, maç kömeyle, ne olur ay baba? He, onda, sen bunu uzan buraya, buraya. Gelin gelesinler, diyeceğim bu eşeğin nevesidir, uzan uzan. Bak. Aşağı uzak, aşağı uzak. Salam ayaksakal. Ay anlaşım sana, sen kimse kapana. Ayaksakal, bir tane acılaf var, bu yüzden kaçmıştı bayağı. Görmedin ki onu. He yok kadakam, görmemişim abana, yok. He ilami. Bu nedir be burada? He bu mu? Bu baba eşekti, bu da onun nevesidir. He ilami, ayaksakal. Bu aslında bu neve nenesinden gezmeli, babasından gezmemeli. Yok kadakam, bu aslında babasından gezmeli. Ha yok ya sakka, sen kadan alın. Bu aslında nenesinden gezmeli, babasından gezmeli. Ben özüm de kent uşak olmuşum. Bir sefer böyle şey görürüm. Ahmak, sadece bu babasından gezmeli. Hadi aksakal adam sana, ahmak ne de ben sadece ki nenesinden gezir. Ben sadece bu babasından gezir. Ben de sadece ki nenesinden gezir. Sen neyine lazım? Ben istesem babamla gezirim, istesem de nenemle. Vay babamla var. Hadi de. Babana. Ne yapacaksın şöbele sen? Ay baba sen ne varsın burada? Görüp dur dur oy oy. Oy. Oy yardım he. Ay baba sen de kocalanda şey ağlın başından gelirin. Kafını koyu koyu aynadan ne düştün sen? Bu andıra kalsın bu hekimi. Hapsi bunun zibilitler ha. Uyuy uyuy benim dağımda bana. Hekimin ne günahı ay baba? Hekim mi deyip sen özünü aynadan turla? Abana dünen hekime gitmiştim hekime. Hekim beni muayene eledi, iğne derman yazdı, dedi bir ay kapıdan çöle çıkma. Ben de onu göre aynadan düşüyorum, ne kadar kadar. Kaçır, kırağı dur, evde partiyle. Oy, ay Mesme! Yorulun ay Mesme! Ay baba, bəs de ne kadarım sen, kapsamlıkta da o kadar ağladın, koymadın molla da Kur'an okusun. Ay, çıkıyor baba, çıkıyor, kalemlerim, ay Mesme! Ay baba! Nene! Ay baba, sen bilirsin, kanun dağıdı nətər olur. Ben ne bileyim, başına dönüm, nətər olur dağıdı. Bəs bu rəhmətli nənəm saniyə deyirdi ki, 60 ildir mənim qanımı çisəm. Ay bala, bu rəhmətli nənənin beyni yok idi. Beynsiz idi, beyin yok idi onda bala, qədən alım. Ha baba, bilirəm, bilirəm. Adam mı sen bala? Rəhmətli nənəm həmişə demir mi, ay koca kaftar, ay imansız, beynimi nətini az yiyin. Ya, sen zətinlə nənəm. Oha,
hamınızı satacağım, bir-bir satacağım. Yığışın ışıkta. Ay baba, salam ay baba. Uy kadakarım, ay gözümün ışığı benim. Ay baba, sen kadakarım, sen işim çivi, bana bir 5 cent pul lazımdı. Uy kadakarım, ha 5 cent nerede? Araba çıkıyorum. Hala, 20 cent. Geç kaçta? Sağ ol ay baba, kadan alım. Ay baba, bir sual verin daha sağ ol. Ha, de kadakar, de. Ay baba, senden 5 cent sen 20 verirsen, 20 istende 50 verirsen, 50 istende 200 manat verirsen, sen bu boyda pullar hardan alsan böyle? Çabakımla kadar diyeceğim diyeceğim. Demeli böyle. 1945'inci illeriydi, o vaxt müharibə vaxtları. Bir tane Rus əsgəri qaçıb gəlmişdi bizim kəndə. O gələn Rus əsgəri də Çinində bir meşoy qızıl qəpik gətirmişdi. Dedi, ay baba, məni gizlət, hər gün sənə bir qızıl verəcəm. Ay baba, ben 45-ci ildə öl axı, indi 2023-cü ildir. Gör neçə il keçib üstündən. Birləmə qadan alım. Prostum, mən buna deməmişəm ki, hələ müharibə qutarıbdır. Dedim, qoy meşodəki pul qutarsın, sonra. Sağ ol qadan hanım, ay baba, yaxşıyam. Ay baba, sana bir sual verim. De qadan hanım, de. Ay baba, bana çok maraqlı, senin neçə yaşın var? Demeli, 2 gün bundan qabaq, 120 yaşım tamam oldu qadan hanım. Ay maşallah, ay maşallah, təbrik edirəm. Ay baba, ben indi hara gedirsən? Məhkəməyə gedirəm qadan hanım, məhkəməyə. Məhkəmədə nə işin var, ay baba? Bu arvaddan boşanacağım, bu zəmişə məni xıdayırır. Ay baba, sen qadan hanım, 120 yaşın var, ne oldu birdən-birə? Bu yaşda sən boşanmağa qərara gəldin. Yox qadağam, çoxdandan qərarımız var idi boşanmağa. Prost uşaqlarımız pis olmasın, boşanmağımız onlara təsir eləməsin deyən, biz də gördük ki, uşaqlarımız qocasın, ölçüd sonra boşanaq. Ha Semo, Nasır baba da o mu? Ay ha odur. Bir dakika olma da siz kopatabilirsiniz. Gel iyi bir tane. Gidek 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 gidek. Tamam ha baba. Tamam ha baba. Herden gelsiniz. Ay herden gelsiniz. Ay baba, sağ işimiz çük. He, ne işimiz çük be dene. Ay baba, sen kadın abi, ne olur bize biraz tur verin ha. He, kız kızın aynen. Ben pulum var, benden gel kuş sesini. Ay baba, ne olur ver daha. He, niye çıkıyoruz pulu? Ay baba, özümüze iş kuracağız. Afrika'dan şirket rejim. Onu ehilleştirip satacak sirklere. Hansı sirkə satacaqsınız o bağ o şirləri? Elə kəndimizin sirkinə. Ə köpəy oğlu, kəndimizdə sirk var. Ay baba, tələsmirik. Ha vaxt kəndimizdə sirk açılar, onda satarıq. Onda səhət edinə kəndin başına gəlir, oradakı başdanarı verir. Ay baba, da bizim kənddə bank yoxdur axı. Ay şimdə danışalım, heç mən də tələsmirəm. Nə vaxt kəndimizdə bank olar, onda sizə pul verəm. Gidin qoydum, gidin, gidin. Ay baba. Oy qadan hanım, baba. Ay baba, səndən çıxmayan işdən yaxşı parka gəlibsən. Hə, qadan hanım, mal bazarından gəldim. İt almağa getmişdim. Elə iti evə qoydum. Gəldim mən də parkda bir təmiz hava alıb. Yoxsa çıxa bilmirdim. Mən indi tepə qoymuşam arxa ilə. Hə, qadan hanım. Hə, lap yaxşı ay baba. Neçə aldın iti? 1000 manat aldım, baba, qadan hanım. 1000 manat. Ay baba, 1000 manata nətər it alırsan? Sən onun nə özəllikləri var? Ne kadar bir bilirdi ama bak eve zengile ilk götürecek telefon. Ay baba, herkes sen zengilende ilk götürür. Ben de. Bir de zengile bilirsen bakalım. Hep diye koku, mesle zengileyim diye kadar. Bir de sen ya. Bak sen geldin. Bir kazana koydum. Açtı, açtı. Mesle. Qadağam, sənsən, nədən sıxmaşı qadığını? Alaş, qadağam, evdə kimsə var? Nə var lan, alaş, qadağam? Nə? Nə vaxtdan?
Yaxşılaş, ad boy ver, ad boy ver. Məhz mən, sönüm sənin başını kəsəcəm. Ay bir şey amir, ay sen müəllimin deyil mi? Ha baba, mən müəllimim. Ay amir, kaç çizdən, kaç çizdən? Niye ay baba, niye çizdənmiş? Abala, görmüşsən müəllimin gəlir oradan. Ey küşkünü dərsə getmişsən, kaç çizdən lan ha? Yok ay amir, mən yok, sen kaç çizdən. Niye kadın abi, niye? Yox abi, babam müəllimə demişəm ki, babam rəhmətəcək deyib, ona görə üçündü məktəbə gəlmirəm. Qadan alımsan qaşıyıcam. Mən ölmüşəm, sənə qadanam sən. Qəbsanlıqda da o qədər ağladın, qoymadın molla da Quran oxusun. Ay, çıx gəlir abala, çıx gəlir qədəmərim. Ay, məşəm. Ay baba. Nədə? Ay baba, sən biləsən qanun dadı nətər olur. Mən nə bilmə başın ədən nətər olur dadı. Bəs bu rəhmətli nənəm sənə deyirdi ki, 60 ildir mənim qanımı içsən. Ay bala, bu rəhmətli nənənin beyni yox idi. Beynsiz idi, beyin yox idi onda bala qədəmərim. Ay baba, bilirəm, bilirəm. Adam mısın abala? Rəhmətli nənəm həmişə demir mi? Ay qoca kaftar, ay imansız, beynimin ətini az yiyin. Ya, əşəlim zətimi nəhlə. Toplam gəldək, çələ bağaç. Oya, ben avas. Təbiyyatını sən axtarım, ben. Ne olur, ben uxtu gün, ne olubdur, ne məsələ? Oya, ne olursa, ne hala qalıbsa, bu ne halda? Nəfəsim kəsildi. Bay sahibi, sual verim. Sizin o inək var, siqaret çəkir o? Yox, inək siqaret mi çəkir, hə? Yaxşı, sizin o damda bayaca quzular var, qovlar siqaret çəkir. Dəli də, bu. Quzular siqaret mi çəkir, hə? Hə, onda sizin mal damınız yanırmış, hə? Mənə daşla, getdim, o qara getdim. Ne ha qoy, ne ha? Kör hamınızı kəsifləyəcəm. Kupon qoy, bezirdir yıqar. Vay, vay, ay, hala nədəsən? Vay, bir kəs çıxana qadam lazım. Sən bəkən, bir quzudan zaddan lazım olar. Vay, o taşağı görmə, hələ ağaçın, hə? Ay mənim əlillik dostum, ay haralardasan canım qardaşım. Birdən quzu zat lazım olar, bir gəl elə də, bir qardaşını yada sallan, ha? Sənin qadan alım, biz gör neçə eli bir-birimizi tanıyıq, biz qardaş, qardaş. Mənə da qadan alım, biz qonşu olmuşuq, vaxt ikən qadan alım. Sən qadan alım, biz 50 ilin dostuyuq da, düzdür. Mən istəyirəm ki, bizim bir dostluğumuzu daha da yaxınlaşdıraq. Yaxşı fikirdir, amma mən ətər eləyə onu. Sən bilirsən ki, mənim oğlum da subaydır, sənin qızın da subaydır. Gəl, sənin qızın oğlum alıb, münasibət daha da yaxınlaşsın. Qadan qalım, bu yaxşı fikirdir, amma mən bunu bilməliyəm, mənim borcumdur.
Sənin oğlunun siqaret çəkməyi varmı? Sənin oğlunun içki içməyi varmı? Pis vərdişləri varmı? O narkotik zibilizat deyirlər. O varmı? Mən bunları bilməliyəm hamısınız. Adam, o pis vərdişlərdir, qumardır, nədir? Ay mənim gözəl qardaşım, sən saydıqların hamısı var. Bir dənə arvadı yoxdur. Baş eləm, tut, gel. Gel. Ay, gel, sənə qədər. Ata! Ata salam atağa! Yavrum ya salam! Ata! Ata ne vursun ey mani? Sen min defen demişsin özünü çişim apar. Ata lan sen bir daha sağ vereyim. Buyur. Ata sen de sen derslerinden 5 almışam. Niye yerdin? Sevindiğimden deli olarım. Onda deli olmanın ihtiyacı yoktur. Ben yemek çiğ almışam ata. Çok peri oğlu. Ay kardeş sen o bölümdeki kalem kaçtı kızın sarı bir nazir ver. Ay bacı bir nazir ver. Ay hala ay bebeği bir nazir ver. Çörek pulu ver çörek pulu. Ay bebeği 10 kapı çörek pulu ver Allah katıma. 10 kapı çörek 50 kapı olur. 50 kapı çörek pulu ver. Aa dostum necəsən? Nə var, nə yox? Çox sağ ol Natiq müəllim, çox sağ ol, yaxşıyam. Hə, dostum, işlər nə tərcə edir? Belə də Natiq müəllim, şükür dolandıq. Aa, çox şükür, çox şükür. Natiq müəllim, çoxdan da gəlmişəm, mənim nəzirimi ver də. Hə, yaxşı, deyə qalan. Natiq müəllim, olan sizə bir sual verim. Hə, ver dostum, ver. Ay Natiq müəllim, sən qabaq mənə 20 manat verirdin nəzir. Sonra 10 manata saldın, indi 5 manata saldın. 20 manat verəndə subay idim, ürəkdən verirdim. Sonra evləndim, 10 manat verdi. İndi də uşaqsa da oldu, 5 manat verirəm. Yəni ki qazanalım, xərç çoxaldıqca pula qənaət edirəm. Ayıb olsun, ay Natiq müəllim sənə, heç səndən gözləməzdim. Niyə, nə olub ki? Siz utanmısınız, mənim pulumla ailənizi dolandırırsınız. Gəl. Salam. İşə görə gəlmişdim, niyə məni çağırdınız? Buyur Əliyəş, bu sibini siz verirsiniz mağazada menzer kimi işləmək. Bəli, bəli. Hə, maaş sizin nə qədər qani eləyər? Mənim müəllim, 5000 manat maaş istəyirəm. Bəli. Bir də düşünürəm ki, mən bir qəşəng xarici maşın verəsiz işə deyib gəlməyə görə. Çox gözəl düşünürsünüz. Sonra? Bir də qalmağa ev. Deməli, sən 5000 deyirsən, amma biz sənə maaşını 7000 düşünmüşdük. Aa, nə gözəl, super. Düzdür, maşın verilməsə də mən şəxsi maşınımı verərəm sizə, bir dənə də özəl şofer tutaram sənin üçün. Əla, əla. Hə, əla. Sənin üçün hətta şəhərin mərkəzindən bir dənə villa tutmuşuq kirayəyə qalmağa. Doğrudan, super. Siz mənə zarafat edirsiniz? Hə, zarafat edirəm. Çünki zarafatı birinci sən başlarına. Düz sürüşə buradan. İş özüm 7000 manat alıram. Aşağıda istəmirdin ki, məni bir də ağaçdan aşağı düşürtdün. Həşərim zatı gələk, mənə doğru yüksək, həşərim zatı gələk.
Qardaş, al sən ki salonda bütün güllər gözəldir. Sən hansını istəyirsən? Qardaş, sən qadan al. Hansı olsun, bir dənə gözəl olsun, bir dənə ver, mən çıxım yerim buna. Heç nə qardaş, sən sizə qəşəng piket hazırlayaram. Deyən yoldaşınız hansı? Hə, qadan al. Hə. Qardaş, ad günüdür? Yox, qardaş, ad günü dünən idi. Hiss olunmur. Qaynata, qaynata. Qaynata nədir? Qızım, mənə bədən olaya çıxmaq istəyirəm qızına. Sən də sırtıq adamsan, 100 dəfə elçi yollayırsan, 100 dəfə də mən sənə yox deyəcəm. Yox, yox, yox. Qızım, vermsən. Heç olmasa mənə borc pul ver, nə olar, xahiş edirəm. Borc pul? Nə lazım ki borc pul? De görüm. Heç də qızım qaçmışam. Kurs getməyə yolumuz yoxdur. Ya gəldi ha, qəşə çıldı zata. Oturacaq. Qəşə çayla zata nəsə içdən ha. Təzə qavalsa nə gözümüzə soxsan ha bir həftədir. Hə yox ey, ayaqqabını alanda satıcı dedi ki, iç bir həftə sıxacaqdır. Amma gəldikdən sonra ikinci həftəsində açılacaqdır. Mən də ayağımı sıxmasın deyə yanımda gəzirəm ayaqqabını. Niyə vursan ha məni? Deyən mənim məzələnsən ha sən. Nə məzələm ey, 2 gün qalıbsan ha, bir həftə tamam olandan sonra gənəcəm də ha. Nə gözəl havadır, yaz havası. Ha, bax hardasınız? Həbi gəlin gedin, kənd havası başqa şeydir. Nə var şəhərdə, nə tapırsınız şəhərdə? Gözəl kəndin havaları, ağaclar. Ha, ay, avtoxordan yerə toy etdi mənim ayağımdan. Yerə çıxır, qaç, qaç. Sizin kəndinizi də, avtoxanınızı da tuvaletinizi də. Gözlərimdə yaşayıb, yüreğimdən haydi. Gözlərimdə yaşayıb. Burada yaman fikirləşsən, nə olubdur, nə məsələdir? Nə bilim, ay qaqa. İnsanlığı fikirləşirəm, həyatı fikirləşirəm. Məni illərdən bir sual maraqlandır, hələ cavabını tapa bilmirəm. Nədir ki, qaqa? Görəsən, insanlar daha ağıllıdır, yoxsa heyvanlar? Əlbəttə ki, heyvanlar. Niyə heyvanlar? Çünki bizim həyatda bir it var. O mənim dilimi anlayır. Mən otur deyəm, oturur, qalx deyəndə qalxır. Amma mən onun dilini bilmirəm. Salam Cümşüt müəllim, nətərsiniz? Çox sağ ol, çox sağ ol, yaxşıyam, çox sağ ol. Cümşüt müəllim, elə mən sizin yanınıza məktəbə gələcəkdim, elə yaxşı oldu rastlaşdıq. Hə, buyur, eşidirəm sizi. Cümşüt müəllim, mənim uşağım, oxuyan uşaqdır, ona niyə ki vermişsiniz? Hansı uşaqdır sizin uşağınız? Müəllim, o hündür oğlan var, gözləri sizin kimi zəif olan o. Hə, hə, siz natiqi deyirsiniz, o Cəlalın bölümündə oturanı. Bəli, müəllim, bəli. Mən sual cavab vermişdim uşaqlara. O da cavabını bölümdəki Cəlaldan köçürmüşdü. Bəli, mənim uşağım çox yaxşı oxuyan. Yəni inanmıram ki, kimdənsə köçürüb. Yox, mən əminəm ki, o Cəlaldan köçürmüşdü. Yaxşı müəllim, siz necə sübut edə bilərsiniz ki, mənim oğlum Cəlaldan köçürmüşdü? Çünki Cəlal 5-ci suala cavab yazmışdı, bilmirəm. Sizin uşaqda yazmışdı ki, Cəlal bilmirsə mən heç bilmirəm. Ana, ana.
istəmirəm. Söz çatdım oğlum, çöp eşyaları. İndi ki uşaqlar, valideyn tərbiyəsi görür. Aşk uşaqlarım, gəl oğlum, olub, nə səbləşincə olsun. Aşk uşaqlarım, olub, nə səbləşirsən? Ay sizin qadamcanım, indi ki uşaqlar çox tərbiyəsiz olub. Bizim baxımıza elə döndü. Böyüyə hörmət edirdilər, böyüyə cavab qaytarmırdılar. Bu adı nədir, internet açıqandan bu gənc nəslin zayi çıxdı. Niyə səbəb nədir? Aşk uşaqlarım, qadamcanım, gəl oğlum, olub. Sizin qadamcanım, deməli yoldan gedirəm. Qapıdan bir dənə uşaq çıxdı, başladı maş söyməyə. Mən də ağsaqqal adamam. Şu uşağın dalına qaçasız deyiləm axı. Qaqdan baxan nə deyər, hə? Hər yerdə bir avzolaram da, deyəcək elə surxa kişi. Balaca uşağın dalına düşür, qaçır. Hə, dana surxayəm. Say yaraşmır, ağsaqqal kişisən, uşağın dalına qaçmaq yaraşmasan. Bilirəm də, mən ağsaqqalam, mən yaraşmaz uşağın dalına düşmək. Ona görə də yerdən bir dənə daş götürdüm, çıxdım təpəsinə. Yıxıldı avsa yerə, bilməm, xəstəxanadadır, hardadır, bilməm, xəbərim yoxdur. Yaxşı, sağ olun. Qadam qardaş, başlayalım. Çay kofi. Çay. Yaşlı çay, qara çay. Qara çay. İsti çay, soyuq çay. İsti. Armudu stəkanda, yoxsa kuru çay stəkanda? Armudu stəkanda. Şirin çay, yoxsa acı? Acı. Çəkotlu, yoxsa çəkotsuz olsun? Çəkotsuz. Yerli çay olsun, yoxsa hindistan çay olsun? Yerli çay, yerli. Limonlu, limonsuz. Buraya gəl, buraya gəl. Divar yoxsa stol? Stol. Kim tabaşa şey divara mı? Kaçma görək bir. Nə deyim, mən bursam, mən mağardım hep o. Ha, çöpon gədəsin, nə qaçsın qoyunlar uçursan? Ata, babam da sən dövdü, mən dövdün kimi? Ha, oğul, ne dövmüş, dövməlidir, afat da dövdü. Babamın atası da babam dövdü. Ha, qadan alım, dövdü, dövdü. Hə, onlar babamın babasının da atası dövdü. Hə, qadan alım, dövdü. Sən buna nə soruşsan məndən? Hə, bilmək istəyirəm, hansı kan yol başlıqı birinci daları? Köpü yox! Belə bunu ola səhətləmiz. Nə deyə belə bunu? Ay, papalarına vurur lan. Xana gəlsənə. Ay, xana gəlsənə. Bərbər yaş gör. Qələmi ıslatdın, hə? Islat qələmi. Ya sen düzgün gel abi. Hadi lan bak. Şam yok şadır ha. Kirimlenmişler dedi. Ha koy, ha koy. Tam bizi şaka yap, tam bizi. Evde şimdi gel. Ay baba, ay baba. Ay baba. Ay gördüm işimi gel. Geldim ben. Geldim ben. Sənin qadan qarım, sənin yaraşığını yiyorsun. İçin de şikir balam. Ha, məşədə də kızlar hamısı valedir, ay baba. Tandı balam, tandı. Ne yaxşı gelmiştim, qadan qarım bura, ne yaxşı gelmiştim. Niye bir geçmeyin, bir kısmet söyleyin, qadan qarım. Hadi, oku görüm burada, balam yaxşı, ay baba, sen tarixi yaxşı bilsən. Bana da, babam cavanlıqda qeşək tarix oxuyur, ne qeşək tələbələri zarı var. Ay baba, müəllim bana tarixdən suallar verir. İstəyirəm, bana köməkliyə eləsin onun cavablarını. E, bir qadamam, bir. Tarixi mənə yaxşı bilən var, deyə gəlsin. Baba, Şah İsmail Xatayi neçənci ildə anadan olub? Hə, deməli, bilmirəm. Hə, bəs Türkmənçay müqaviləsi neçənci ildə bağlanıb? Bilmirəm. Ay baba, Nizami Gəncəvin neçə əsəri olub? Deməli, bilmirəm. Ay baba, bir də Nizami Gəncəvi haralıdır? Ey, bir şey baba. Dayalan deyə bilmirəm, baba. Ay baba, bir dənə sual vermişdi, müəllim. Gəncənin ilk adı nə olub? Bu bilməyəmə var ki. Amma bilmirəm, yəni nə çıxır. Bəs bu Cavad xan neçənci illə rəhmətə gedib? Bilmirəm. Ay baba, baba, suallarımla yormadım səni. Hə, yox, qadan qalın, yox. Sən soruş ki, öyrənəsən. Qadandan da öyrənməyəsən, kimdən öyrənəsən? Babandan öyrənməlisən, nana babandan. Hazım ağır. Sizin yanınıza gedirdim məktəb, o da dedi incənə çıxıblar. Oh, hə, dərs qutarır, evə gedirəm, nə lazım idi? Ay müəllim, Əlövsətin atasıyam. Uşaq dedi ki, Fazil müəllim sizi çağırdırır məktəbə. Hə, Əlövsətin atası, hə, hə. Ay müəllim, sən qadan alın, mənim oğlum nə iş görür ki, məktəbə çağırdırırsınız mənim. Sizin oğlunuzdan çox şikayətçiyəm, dərslərini oxumur. Aha. Üstəlik, tez-tez də dəcəllik eləyir. Aha, demək dəcəllik edirmiş. Ən əsası da, tez-tez öz sinif yoldaşlarını döyür. Hətta öz sinif yoldaşlarını döyür, aha. Biz bu məsələyə bir yol tapa bilmədik. Düşündük ki, nə eləsə öz valideyni, öz atası bir yol tapa bilər. Bəli, mən bilirəm ona nə edəcəm. Nə edəsiz? Oğlumun cib xərcliyini iki qat artıracam. Çünki mən dediklərimi birə-bir eləyibdir. Başa düşmədim, siz oğlunuza məktəbdə bunları eləməyini deyibsiz. Siz necə bir valideynsiz? Bax, gözəl müəllim, mən uşaqkən dayanmadan, yorulmadan, eşşək kimi oxudum evdən məktəbə, məktəbdən evə. Nə dəcəllik elədim, nə adam döydüm, nə şuluqluq elədim. Oxudum, diplom aldım.
Ama indi taksi işləyirəm. Günü 3 manata, 5 manata. Ama mən oğlunu belə böyütməyəcəm. Çünki mən məsuliyyətli bir valideynəm. Hə, bir də yaxşı anlaş. Oğluma demişdim cibinizə bir şey törsün. Görün törsün mü cibinizə? Halal olsun oğluma. Bak dediğini birebir eylikdir. Geçir başka uşaqlar atalarını sözlerini eşitirlər. Halal olsun. Mən xəf deyirləm oğluma. Ay baba, sen kadın alın. Sen şimdi çivi, bana bir 5 mal pul lazımdı. Uy kadın alın, ha 5 mal verdi. Araba çıkıyorum. Hala, 20 mal. Tek kaçta? Sağ ol ay baba, kadın alın. Ay baba, bir sol verin daha sağ ol. Hadi kadın alın, de. Ay baba, senden 5 mal, sen 20 verirsen, 20 istende 50 verirsen, 50 istende 200 mal verirsen. Sen bu boyda pullar kadın alsan böyle. Tabağımı ona ver diyeceğim böyle. Demeli böyle. 1945-ci illər idi, o vaxt müharibə vaxtları. Bir dənə rus əsgəri qaçıb gəlmişdi bizim kəndə. O gələn rus əsgəri də çinində bir meşoy qızıl qəpik gətirmişdi. Dedi, ay baba, məni gizlət, hər gün sənə bir qızıl verəcəm. Ay baba, bən 45-ci ildə olaq, indi 2023-cü ildir. Gör neçə il keçibsindən. Ay, billəmə qədən alın. Prosto, mən buna deməmişəm ki, hələ müharibə qutarıbdır. Yerim qoy meşoydakı pul qutarsın, sonra. Göydə səni tullayacaq. Mən də yerdən aşağı sağa balaya baxacam. Ha, yenə deyirəm. Yerdən göyə sağa baxacam. Hər şeyi qiymətləndirəcəm. Paraşüt işlətmə qaydalarına sağa başa salın. Deməli, göydən tullandın, ona kimi ürəyində saysan. Ona kimi saydın, tamam oldu. Hə, gördün burada ip var. Bunu belə çəkirsən, paraşüt açılacaq. Amma yaddan çıxartma, ha. Ona kimi ürəyində saysan. Onun olan kimi çəkərsən. Yaxşımı? Atma. Ay, sağ ol. Ha, ona kimi say, say, say. Say. Ay, say. Ay, ay, aç paraşütü. Ay, aç, aç, aç. Ay, ay, çek, çek. Ay. Kız. Fəldəymiş, hə? Elə dünən axşam gəldim. Hə, laf yaxşı, xoş gəlirsən. Nətədir orada, işlə yüzə nətədir? Hə, yaxşıdır, qardaş, şükür ola, hər şey qaydasındadır. Allah sənin canını sağ eləsin. Demişdim, 2 gün Amerikaya gedirəm. Amma ingilis dilini bilmirəm. Hə, yadımdadır, mən də sana dedim ki, ingilis də bilməyə ehtiyac yoxdur. Hər cümlənin sonuna think, mink, link qoy, ingilis olacaq. Hə, yadımdadır, demişdim. Vobşum, Amerikaya çatdım, mən uzaq yol gəlmişəm. Mən sudan yanım, neçə saat yollarda. Oturdum nən kafeyə, gördüm nən afisant gəldi. Aha. Afisanda dedim ki, zəhmət olmasa link, mənə bir çanlik link, çay gətir link. Aha, sonra? Beş afisant çay gətirdi qoydu. Axı afisanda dedim ki, afisant link. Gördün link, mən sənə necə ingilisində danışdım link. Hə, bu afisant nə dedi? Afisant da dedi ki, mən Azərbaycanlı olmasaydım, amma vaxt çay içəcəkdim link. Ne yok ya, bundan sonra çalışacağım, o neyle gezer? Selam arkadaş. Selam. Kadınım, olaysa bir sual vereyim. Buyur, buyur.
Qaqa, xətrinə dəyməsin, bir söz deyəcəm. Sən başın işləyir. Nə ona danışır, nə deyəsən, işləyir, nə işləmişir? Və yaxşı, sən dəlixanada zaten qaçmışsan. Yox. A, sən qadanan, bəxtanın arxından gəlirəm. Və sən niyə belə gəlsən? Kör sən görüm, sən şaxlardan parkdan gəlirəm. Şaxları gəzdirməkdən gəlirəm. Mən də məzələn səsən, burada şox var. Kör sən görüm, sən şaxları. Aa, şaxlar parkda qalır. İyi, mən ağlayacağım, ha. Bizim ona qədər var, gəlçatmalıdır. Biz səhəri maşınla gedəliyik. Belə yaxşı, gəzirik, həmə. Bəqə, bəlkə oyunu oynayaq, gedə gedək. Yatır oyunu. Mən sən belinə minəcəm, sən belində mahnı oxuyacam. Sən də mənə aparacaqsan. Mahnı qutaranda belindən düşəcəm. Sonra sən mənə belinə minəsən. Mən sən aparacam, sən mahnı oxuyasan, oxuyasan, mahnı qutaranda düşərsən. Yaxşı? Heç nə, yaxşı, mən razı. Onda birinci mən minəm. Yaxşı. Pəncərədən baş gəlir, ay bəri, qumar gözdən yaş gəlir. Ay bəri, bax, bəri, bax. Benim kızım, sen de çekil olsan ha. Gidim öyle ben be. Elədim maraqsız oyundu elə, bəlkə oynamayaq. Yox, indi oynamayaqsın, geç oyundu, gel, gel oynayayım ben. Yaram anam, yaram anam. Yaşına çatmışıq. Hələ, qabaqda. Deda, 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 deda. Ay, deda, ay, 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 ay. Qabaq. İyi cəhəni ol, əbdur. Qabaqda belə bax. İyi cəhəni ol. Ay, ay, ay. Salam, adı var. Oy, nədən ağladın? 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 Elə itiyə də qoydum, gəldim mən də parkda bir təmiz hava aldım. Yoxsa çıxa bilmirdim, mən itiyə də qoymuşam arxa ilə. Hə, qadın aldım. Hə, laf baxış, ay baba, neçə aldın ki? 1000 manat aldım, ha, bana qadın aldım, 1000 manat. Ay baba, 1000 manata nətər it alırsan, sən onun nə özəllikləri var? Hə, qadın aldım, bir bilirdi ama, bax, evə zəng elə it götürəcək telefon. Ay baba, həqiq sən zəng eləndə it götürür? Bana da. Bir də zəng elə biləsən, baxaq. Hə, bir qoy, məşəyə zəng eləyim, deyək, ha. Bir də zəng elə. Açtı, açtı. Məşbə! Hey, Alaş, qadagan, sənsən? Nədənsin başına dönə? Alaş, qadagan, evdə kimsə var? Nə vallar, ay, Alaş, qadagan? Nə? Nə vaxtan? Yaxşı, Alaş, at boy ver, at boy ver. Məşbə, sən o sənin başını kəsəcəm. Ay, qadabaşa, görüşün gedir, nə qızdan görüşün var. Duxundan atacağın burun mənim anda qutarıqdır. Atacana olacaqsan, sən götür oradadır. Sağ ol, ayda. Nolsan? Sen inşallah ayrılmışam. İçmişam bir şey, derdim unudum. Çok sürecekler. Yok şey, ben siz nişanlıydınız, özü birbirinizi sevirdiniz. Bugün sabah da toyunuz olmalıydı, ne oldu birdenbire? Düzdür ağa, evlenciydik. Ama sana bir sual verip şişimi düzgün zarar vereceğim. Buyur, buyur, buyur eşten. Sen zaten şey yerine olsaydın, işte, kumarbaz, taşlarda yığılmayan. Ne bileyim niye böyle köy olursun? Örsün qatlarından buğdalara oğruyan, içi tanklarda yatan, axmaq adamdan evlənərdin? Yox, ağlı başında olan adam elə bir adamdan evlənər? Ay, sağ ol. Bax, Zərişənin ağlı başında oldu ki, mən elə evlənmədim. Ay, vallaham, ha? Sən dağılır, dur, oyda. Ay, qopam da qaldı. Ay baba sen ne olasın burada?
görüm, dur, dur, uyuyun. Ay, yardım, ha. Ay baba, sen de kocalanda şey, ağlın başından gedirik. Kafını koyu koyu aynadan ne düşünürsün? Babamdana kalsın bu hekimi. Hapsi polis izi birlikler, uyuyuyun benim dağım babam. Hekime ne günah var, ay baba? Hekim mi deyip sen özünü aynadan turlarım? Babam, dünün hekime gitmiştim, hekime. Hekim beni muayene eledi, iğne derman yazdı. Dedi bir ay kapıdan çöle çıkma. Ben de ona göre aynadan düşüyorum, ne kadar kadar. Kasım, ekran otur, evden partiler. Evden partiler. Sen belə. Ha, gəsə bax işte. Mən də işə gedirəm indidən. Ha, lap yaxşı, lap yaxşı. Yaxşı, sabah işə gedəcəksən, sən indidən necəsən? Ha, qaqa, sabahları deyirlər avtobusun qiyməti qalxacaq 40 qəpiyə olacaq. Mən də hazır gündən gedirəm ki, 30 qəpiyə verib. Nəyə görə 10 qəpiyə artıq verməliyəm? Gəl belə bir gün var, 2 gün, ola bilsin 500 ona qalır. Kömək elə, öldürəcəklər mən, mən bir yerdə gizlət. O, nə ol baba, deyə görmə. Necə görür bura? Ay baba, borcum var, borc içində öldürəcəklər mən. Ha, kömək elə, nə olar, ay baba? Hə, onda, sən bura, uzan bura, bura. Gəlim eləsələ, deyəcəm, bu eşyəyi nəvəsidir, uzan, uzan. Yox. Aşağı uzan, aşağı. Salma, yaxşı qalq. Ayaləşim sənə, çəkin təqə bana. Ay, qısaqqa, bir dənə əclaf var, bu yüzə qaçmışdı bəyək. Görmədin ki onu? Hə, yox, qadaqam, görməkimə bana, yox. Hə, eləmi? Bu nədir bəbuda? Hə, bu mu? Bu baba eşəkdir, bu da onun nəvəsidir. Hə, eləmi, ay, qısaqqa, əslində bu nəvə nənəsindən gəzməlidir, babasından gəzməməlidir. Yox, qadaqam, bu əslində babasından gəzməlidir. Ha, yox, yox, qısaqqa, sən qadan alın, bu əslində nənəsindən gəzməlidir, babasından gəzməlidir. Mən özüm də kəlb uşağımışam, bir səfər belə şey görürəm. Axma. Sadəcə bu babasından gəzməlidir. Hadi axsaqqal adam sənə, axmaq nədir? Mən sadəcəm ki, nənəsinlə gəzir. Hə, mən sadəcəm bu babasından gəzir. Mən də sadəcəm ki, nənəsinlə gəzir. E, sən nəyinə lazım? Demək istəsən babamla gəzirəm, istəsən də nənəmlə. Boşam. Ha, ha, sabah qalan neçə yaparsan məni? Qaqa, 5 maaş verəsən, da gəl otur. Yaxşı, qalanam, yaxşı. Qapıdan, qapıdan, buradan yox, qapıdan, buradan. Sağ qapıya. Hə, bu onsa piyanlı, açarım istəyir. Bu, bunu pulunu alayım, yola sağım gelsin, mənə bunu aldarım. Gələk mi? Sağ ol, sağ ol. Oy, dağ, deyən başa düşdü. Mən niyə vurdun, ayqa? Bir daha maşını eləmir, şəhs vermə. Öldürmüşdün mən, mənim elə xonçalarım oynamıyor. Sən sonra gələk. Bu neyir? Nasıl olsa şimdi o neyle gezer? Tamam arkadaş. Tamam. Kadınım olaysa bir sual vereyim. He buyur. Kanka hatırına demesin bir söz diyeceğim. Sen başın işliyor. He ona da aşık ne diyeceksin? İşliyor ne işlemi ki? Ha yakşı sen telekhanada zaten kaçmışsan. Yo yok. Ha sen kadınım ben yaktanın arkından geldim. Ve sen niye böyle gelsen? He kör sen görüm sen şahlardan taktan geldim. Şahlar gezdirmekten geldim. He ben de mezelensin sen. Burada şok var. He kör sen görüm sen şahları. O. Şaklar takta kalır. Hii, ne lafı edeceğim? Allah'ım. Salam aleyküm. Salam. Buyurun, ne lazımdır? Kardeş, belki sizin mağazanızda bana uygun nasıl bir iş olur. Ne iş bazarsan? Ne iş? Bir de gözle. Thank you.
Muhafizədə zaten işləyə bilərəm burada. Allah mən nə deyim? O bir dənə müdür ailsin, özü isə başa salır. İşçi lazımdır yoxsa yox? Məlim, nə oldu, nəsə bəyənə bildiniz? Yox, hələ ki, baxıram qadına. Qardaşlar, gəlin sizə bir foks göstərim. Hamının kişiyi məndə olsun. Diqqətlə baxın, bax. Ful! Ful! İndi, bura diqqətlə bax, qardaş. Gördünüz? Aferin, aferin, keşir. Bak, tamam ya buna, kızım, uçtun ha! Kardeş, selam, akşamınız hayırlı olsun. Mənim gözəl kardeşim, mənim cibimdə cəmi cümlətənin 2 manat pul var. Zəhmət olmasa mənə oradan halal səsqa çəkərdiniz. Yaxşı kardeş, halal dediniz, eləmi? Bəli, bəli, ancaq halal səsqə olsun. Yo, yo, mən başqa səsqə yeyə bilmərəm, ancaq halal. Məzələnsən məndən. Məndə araq var, görəm sən qoyun otaram sahərə. Yaxşı qadınam, yaxşı. Qadək, bəsən 100 qram araq olar. Ay, sən nə sırtıq adamsan, bəyək demədim, mən yoxdur. Yer gedə budan. Aran səydə bu. Akoy, yondan yiyib köpə gətərik. Halam da demək, 500 qram arağın olar. Nəhlə sənə kör şeytan, baxsa axırın səfər deyirəm. Sən bir də gəl mənə araq istəsən, səni o qulaqlarından bu ağaca mismar deyəcəm. Gəl buradan! Səmiş məni bezdirir, nə sən kəsəcəm dayan. Ağaca durma. Nənə gəldin? Hey qadaqam, bir də söz deyib ama indi mənə. Xaş eləmin evlənmə, bir dənə söz deyim. 5 yaşında mismar ola. Nə gəzir hə mismar üstümdə? Yoxdur. Bəs çəşiş ola bəşə, çəşiş. Çəşişim də yoxdur. Yoxdur, eləmi. Laf yaxşı. 5 yaşında 100 qram arağın ola. Riyazətdə ən çətin fərq odur. Bəli, bir dəqiqə dayan. Buyurun, tutun zəhmət olmasa. Bu nədir? Mel. Mel nədir? Təbaşir. Nə edəcəyəm bunu? Zəhmət olmasa bir dənə kürəyimə kvadrat çəkin. Nə? Kvadrat çək.
Çəkdin kvadratı? Bəli, bəli, çəkmişəm. İndi o kvadratın içində həm üfüqi, həm də şaquli xətt çək. Aha, çəkdim. Deməli, balaca kvadrat yarandı. Bəli, bəli. İndi o kvadratın içində 1, 2, 3, 4 rəqəmlər. Aha, yazdım. İndi o kvadratın çölündən aşağıdan yuxarı doğru A, B, C, D yaz. Aha, bunu da yazdım. Deməli, orada C, 3 kvadratını tapdım. Tapdım. Qadan alım. Oranı qəşək qaşıdan, ölürəm bəyəkdən. Küçüğünü dərsə getmişsən, qaç çizəndən ha? Yox, ey abba, mən yox, sən qaç çizdən. Niyə qadan abi, niyə? Yox abba, mən müəllimə demişəm ki, babam rəhmətə gedib, ona görə üçüncü məktəbə gəlmirəm. Qadan alım, sən qaç çizdən. Mən ölmüşəm, Ay, Natik, nə qarşan orada? Ay, antina xarab olmuşdu. Çıxmışdım onu düzətməyə. İndi də düşə bilmirəm. Əbə, nətər çıxıbsan ki, oradan düşə bilmirsən? Ə, nə biləm, Həsancan, mənə köməklə düşündən aşağı. Ə, mən nə qarım, nətər eləyim. Ə, gözlə alıma bir dən fikir gəlir, gözlə orada. Nə qarşan, qarşan? Qarşan, qorxma, qorxma, tullan suyun içinə. Suyun içinə tullan, yerə düşsən, əlin qolun qırılar, suyun içinə tullan. Ə, sən səysən, sən başın işləyir. Niyə axı? Ay şey, mən üzməyə bilmirəm. Mən onun içinə düşsəm, boğulu böləcəm. Mat 70 qəpik. Heç nə qədərəm. Kaşədə qorbunları səlafana qoy. Səlafan pulla nə qəqə? Yeşəsindən verir balacasından. Neçə qədərəm səlafan? Balacası 3 qəpikdir, yeşəsi 5 qəpik. Lazım deyə səlafan. 5 qəpik yadın cibində qalar.